Erkən nikah və onun yarada biləcəyi problemlərlə bağlı cəmiyyətdə mütəmadi olaraq maarifləndirmə işləri aparılır. Lakin hələ də bu cür faktlara rast gəlinir. Bəs nikaha neçə yaşında daxil olmaq lazımdır? 22-25 arası. Erkən nikahın tərəfdarı deyiləm. Son vaxtlar nikahı hələ hazırlamaq lazımdır ki, sonra ailə həyatı qurmaq lazımdır. Ən azı 18 yaşatan mən qızın ata-ana evində olmağını, qız daha çox məktəbə getməlidir, təhsil almalıdır. Mənim nəzərimcə belədir. Ailə həyatı qurmaq üçün yaş həddi kimi bir qavram yoxdur. Bildiyiniz kimi ölkəmizdə 18 yaşına çatmış hər bir gənc evlənmək hüququna malikdir. Lakin əlbəttə ki, bildiyimiz kimi bu tək yaş məsələsi deyil. Ailə həyatı quran gənclər tam yetişkin kimi qərar verməyi bacarmalı, maddi cəhətdən müəyyən bir gəlirə sahib olmalı və eyni zamanda öz həyatları üçün məsuliyyəti boyunlarına almağı bacarmalıdırlar. Evlilik kənardan asan görünsə də, evliliyin içində yaşamaq asan deyil. Bunun üçün böyük anlayış, diqqət və səbir tələb olunur, güc tələb olunur. Statistikalara görə müəyyən bir yaşa çatıb, işlərində müəyyən uğurlar qazanıb, sosial həyatda özlərinə yer tutmuş insanlar, gənc yaşda ailə quran insanlara nisbətən daha uzun ömürlü və daha sağlam ailələr qurmağı bacarırlar. Ailədə boşanma zamanı haqqı olan tərəf əlbəttə ki, yoxdur. Mütəxəssis onu da qeyd edib ki, qız uşaqlarının erkən yaşda ərə verilməsi valideyn zorakılığı sayılır. Əgər boşanma halı ilə üzləşilirsə, deməli, burada anlaşmazlıq, tərəflər arasında anlaşmazlıqlar, aqressiyalar mövcud olub. Bu vəziyyətdə gənclərə tövsiyəm, psixoloq seanslar alsınlar. Ümumiyyətlə, gənclərə tövsiyəm, ailə qurmadan öncə də cütlük terapiyalarında olub, ailə həyatına hazırlıqlı, sağlam düşüncə ilə daxil olmağı onlara məsləhət görərdim. Bu cür valideynlərin, yəni erkən nikahlara haqq qazandıran, bu nikahların baş tutmasında heç bir problemin olmadığını düşünürlər. Lakin onlar daha böyük problemlərlə qarşılaşırlar. Ulu öndərimizin dediyi kimi, uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi nə cür tərbiyə edəcəksə, ölkəmizin, millətimizin, dövlətimizin sabahı bundan asılı olacaqdır. Günel Xaləddin qızı, Muğan TV.